Ümumilikdə xalqımız necə milli mənəvi dəyərlərini öz kökünə qadir, yoxsa aşılanma daha çox gedir son dövrlərdə, qərbə doğru can? Kızım, burada xalqın günahı yoxdur, burada xalqı günahkar eləmək olmaz. 2-3 tane televiziya kanalında şovları yağış kimi cəmaatın başından yağdıran adamlar xalq demək deyil. Xalq başqa qüvvədir. Xalqın 1000 illərə söykənən xəzinəsi var, yatırı var, dünyası var. O adamlar, o ət dökən çıxışlarla, heç evdə, ailədə iki adamın arasında deyilməyən sözü ekrana çıxartmaqla o öz tərbiyəsizliyini, mədəniyyətsizliyini göstərir. Məhz bugün mən ona görə deyirəm, ekranlara sağlam təfəkkürü, sağlam əqidəli, ailəsi salamat olan adamlar çıxmalıdır. Mən dönə-dönə özür istəyirəm, yer gəlib deyirəm, elə adamları çıxardılar səhnəyə ki, hamı bilir ki, bu 4 dəfə əri idi, 5 dəfə ərdən boşanır. O adam çıxıb halda əxlaq dərsidir. Xalq onun özünü təhqir olunmuş hesab edir. Televiziya kanallarından xahiş edirəm, ekranlara dəvət eləyən adamların şəxsiyyətlərinə fikir versinlər. Xalqa öğüt, nəsihət dərsi verən kimdir? Hansı tərbiyənin sahibidir? Hansı ocaqda, hansı bucaqda yetişir? El adam çıxır oradan nağıl danışır ki, öydə donursan, xəcələt qalırsan, nə uşağın, nə ailənin üzünə baxa bilmirsən. Yoldaşım bana deyir, bu filan kəsdir. Vuruyub qalır ama ki, kim xalqa? Xalqın müdrik kişiləri var. Yəni bugün böyük bir təxribat var. Azərbaycan xalqının mənəviyyatına qarşı, onun poeziyasına qarşı, ədəbiyyatına qarşı, mənəviyyatına qarşı, ailəsinə qarşı. Ay ki, ekranda da adam evlənərmi? Bu ekranda evlənən ailə neçə gün davam edir? Neçə ay gedəcək? Xalq bu işə nifrət edir, qəzəblə qarşılayır, hər gün bana yüzlərlə zəng olur. Kim hesab edəsə ki, o xeyirxahlıq təksinə, o bədbaxılıqdır və bədxahlıqdır. Mənim xalqın mənəviyyatına toxunmaq olmaz, qorumaq lazımdır millətlə ruhunu. Bizim xalq bu əqidənin sahibi deyil. Avropalaşmaq o deməkdir ki, sən çıpaqlaşmalısan, bütün abırını, həyanı ekranına tövməlisən millətin üstünə, millər də ağlamalı günə qalmalıdır. Yığışdırmaq lazımdır bu şeyləri. Avropalaşmaq istəyirsansa Avropanın çox mütərəqqi, çox ideal, çox gözəl keyfiyyətləri var. Onları götür. Kimin nəyinə lazımdır? O şey ki, xalqımın mənəviyyatını pozur, o şey ki, mənim nəvələrimin, evlatlarımın tərbiyəsini pozur, bu birbaşa mənim düşmərimdir. İşte də 7 günün 6'sını şov edirsiniz. Ola bircə günü də ayrı ağırlı söhbət eləsin zamanında bunlar. Buna görə də bu xalq, böyük xalqdır qızım. 5 dənə şoyla 50 milyonun heysiyyətini barmağa dolamaq olmaz. Hər gün bizə zəhlər olur. Bu məsuliyyəti biz daşıyırıq. Bu dərdi biz çəkirik. Yığışdırsınlar bu televiziyadan ət dökən verilişləri.